Mərdəkan qəsəbəsində yerləşən tibbi reabilitasiya xəstəxanasında vətən müharibəsinin iştirakçılarına psixiatrik və psixoloji dəstəyin göstərilməsi məqsədilə müayinə aksiyası keçirildi. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi, Regional İnkişaf İctimai Birliyi və Azərbaycanlı Həkimlərdən Təhsilə Dəstək Dərnəyinin birgə təşkilatçılığı ilə reallaşan tədbirə Türkiyədə fəaliyyət göstərən və hazırda ölkəmizdə səfərdə olan 4 azərbaycanlı həkim-psixiatr dəvət edilib. Aksiya çərçivəsində vətən müharibəsi qaziləri müharibədən sonra tez-tez müşahidə edilən psixi pozğunluqlarla bağlı müayinə olundu. 4 uzman həkimimizlə bərabər buradayıq. 2 günlük proqram çərçivəsində xəstələrimizin psixiatrik müayinələrini edəcəyik. Daha sonraki süreçte bunları devam ettirmek fikrindeyiz. Ve mütəmadi olarak xəstələrimizi hem müalicə süreçlerinde hem de müalicədən sonra devamlı bir şekilde müayinə etmeyi düşünürük. Müayinələr zamanı əsasən posttravmatik stres pozğunluqları, depressiya, panika halı, ürək çırpıntıları və digər psixoloji pozğunluqlar nəzərdən keçirildi. Müvafiq müalicələr təyin edildi. 2 gün davam edəcək aksiyada 100-dən çox qazinin müayinə olunması nəzərdə tutulur. Qeyd edək ki, bu tip mühüm tədbirlərin bundan sonra da keçirilməsi planlaşdırılır.